geldi buradan. Bizim üst tanesini, sınıf, kurum, sınıf. Bir grup vətən müharibəsi qazisi Daxili İşlər Nazirliyi önündə öz etirazlarını bildirmək üçün toplaşıblar. Qazilər bildirib ki, bir müddət əvvəl Sabunçu rayonu 13-cü polis bölməsinin əməkdaşları tərəfindən işlədikləri obyektdə və 13-cü polis bölməsində döyülüblər. Bu faktlarla bağlı prokurorluq və digər aidiyyatı dövlət qurumlarına müraciət etsələr də onların şikayətlərinə baxan olmayıb. Ətraflı qazilərin özündən eşidək. Statindeki bak bu çatları görürsünüz. Lazım da balkanı da çıkar göstereyim. Daha mənə bir yağdır ayarlar. Tutun, gömdüm, tutun bədəni. Karın boşluğuna döndürüm. Səbəb nə idi? Səbəb nə oldu? Niyə? Heç bir şeydən. Qazı, mənim bak bir anam var. Gəl mənim tənimi. Apar ver. Komandir və təhvir. Çıx getməyə. Hadisə necə baş verir? Hadisə necə baş verir? Biz obyektdəyiz. Gecə biber pizzada oturmuşum. Biber pizzayı gəlirlər, biz təmizliyə apardığımız zaman. Mən, qardaşım, dostum bizim kovemizdir. Adı Türkdür. Adı da Türkdür. Gecə kamerələr var, saatdir. Gecə dövürlər qapını. Açır o qapını olar üçün, arxa tərəfdən qabaq əfəndir. Polis, yəcun susu yox, nəsə işləyir. Girdiyi səhəri, əllərində kamerə, onların kamerələrdə var. 13-cü polis bölməsinin kamerələrdə mənim yüzə dövüldüyüm, yüzə vurulduğum var. Giyiblə içəri kamerələr, demişəm, nə lazımdır? Siz buyurun, hoş gəlmişsiniz. Siz burada ne inirsiniz, siz burada tədbir keçirdiniz demiş ya bir dəqiqə dursa gəl çək. Gəlib çəkib ətrafı öz kameralarına. Hər şeydə öz əllərində var. Dedim ki, mənim Qarabağ. Əlil sən Qarabağ, qazı gəl bura. Çəkən kimi düz. Vurdu məni buradan. Qardaşım gəldi, biri də qarşıladı qardaşımı vurmağa. Birimizin üstündə üç nəfər düşdülər. Bizi döyə-döyə kamerada var. Məni sürdüyüb atırlar qabağa. Bütün qulağıma kimi. Ermənin vurduğu qəlbə yerindən o şərəfsiz polis bilir. Mən ona şərəfsiz deyirəm, bilir, bunun başqa adı canlı yanda söz söyləyir. Bunun başqa adı yox. Başqa da ki... Sizi döyə-döyə aparırlar, onun üçün bölmədə məni tutur. Bax, onların öz kameralarında da, arxivdən də əməkdaşlar çıxartsınlar. Tutur məni, deyir, qazı sən sənə, deyirəm mən. Badiş qalın beydi, mənə qalxdım orada, polisin içində düşdüm yerə. Niyə? Səbəb, mən deyib, bunun üçün döyüşmüşəm. Deyir, dövüşümüz, özüm üçün döyüşmüşəm. Neyi, niyə? Mənim sinir damarlarım yoxdur. Mən əlimi belə işlədə bilmirəm. Niyə? Səbəb nədir ki, mənə dövdülər? Bir dənə səbəb. Mənə səbəb çıxınlar. Bunlar quldurdurlar, giriblər mənim kasama. Mənim orada nə qədər pulum var, hamısını götürüblər. Kamerada var, giriblər, bizi sürgəndən sonra obyekti açıb qoyurlar. Giriblər, iş özləri də obyektə çıxırlar, obyekt də qalır açıb. Mənim bütün əmlakım orada, neyim var? Hamısına zərər verirlər. Niyə görə? Səbəb quldurdurlar. Qeyd edək ki, səslənən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.